Əssəlamu aleykum dəyərli müştərilərimiz. Bu ballar bizim Balakəndən gələn qaratkan və akasiya çiçəklərindən toplanmış ballarımızdır. Yəni bir bankanın, bir balın içində həm qaratkandan, həm də akasiya çiçəklərindən toplanmış nektar və ya bal var. Deməli, balımız həzm sisteminə müsbət təsir göstərir. Mədə bağırsaqlardakı mikrobları öldürür, qəbizlik zamanı gözəl təsir göstərir. Qaraciyər, öd yolları xəstəliklərində faydalıdır. Tənəffüs yolları xəstəliklərində faydalıdır. Saç tökülməsinə qarşı mübarizə aparır və əzələ ağrısını azaldır. Daha sonra qan dövranını yaxşılaşdırır, qanda hemoqlobinin səviyyəsini normallaşdırır. İmmun sisteminə gözəl təsir göstərir, gücləndirir. A, C və B qrupu vitaminləri ilə zəngindir. Daha sonra yuxusuzluq zamanı gözəl təsir göstərir, sakitləşdirici təsirə malikdir. Göz xəstəliklərinin müalicəsində, ələxüsus göz quruluğunda, göz yorğunluğunda faydalıdır. Qaraciyəri və böyrəkləri təmizləyir, əhval-ruhiyyəni yaxşılaşdırır Allahın izni ilə. Balımızın təmizliyinə tam zəmanət verirəm. Bilənlər bilir ki, biz ballarımızı bəzən Herbaflora MMC laboratoriyasına yoxlayırıq. Lakin bu balı götürdüyümüz arıçı çox etibar etdiyimiz insandır. İstəsəniz, istədiyiniz yerdə yoxlada bilərsiniz. Balımız pis çıxsa, 5 qat əvəzini qaytarmağa hazıram. Buyurun, sifariş verin. Bu gözəl, ləzzətli, faydalı balımızdan siz də faydalanın. Ələxüsus bu